Azərbaycanda ilk dəfə beynəlxalq rinoplastika konfransı təşkil olunub. Bu, Azərbaycan tibb tarixində çox önəmli və möhtəbər bir tədbirdir. Konfrans 31 avqust, 1 sentyabr tarixlərində Fairmont Atel Flame Towers-da qulaq-burun-boğaz və baş-boyun cərrahı uzman doktor Cavid Cabbarzadənin təşkilatçılığı ilə həyata keçirildi. Konfransda yerli rinoplastika cərrahları ilə yanaşı, digər ölkələrdən gəlmiş estetik burun cərrahları iştirak edirdilər. İki gün davam edən tədbirdə əsasən rinoplastikanın müasir aspektləri və rinoplastikadakı yeniliklər müzakirə olundu. Uzman doktor Cavid Cabbarzadənin bu təşəbbüsü Azərbaycanda rinoplastika sahəsinin inkişafında önəmli rol oynayacaq. Bu konfrans bizə ölkə xaricdən gələn qonaqlarımıza, ölkəmizi və mədəniyyətimizi tanıtma fürsəti verir. Bu konfransın ərsəyə gəlməsində başda dövlət böylərimiz, dövlət rəsmlərimiz olmaqla dəstək olan bütün dəstəkçilərə sizin vasitəsindən təşəkkürümü bildirirəm. Əlbəttə ki, bugünkü bu tədbir, Bakı, gözəl Bakımızda belə bir tədbirin keçirilməsi, Bakı Rinoplastika günlərinin belə bir beynəlxalq tədbirin gözəl şəhərimizdə keçirilməsi hər bir Azərbaycan səhiyyəsi üçün, Azərbaycan dövlətçiliyinə və eləcə də hər bir Azərbaycan vətəndaşı üçün məncə düşünürəm ki, çox önəmli bir hadisədir. Sırf əlbəttə ki, hər kəsin maraq doğuracağı nəyə görə bir rinoplastika, yəni burun məsələsi. Çünki bildiyimiz kimi bugün dünyada, sadəcə ölkəmiz üçün deyil, dünyada ən çox olunan əməliyyatlardan biri, ən çox insanların əziyyət çəkdiyi problemlərdən biri olan burun problemlərinə sadəcə estetik gözlə deyil, estetikanın funksionallıqla birləşdirərək bir insanın həm gözəl görünümü, həm də ki, rahat həyatı üçün. Çünki burun dediyimiz bizim ürək-qan dövranı və tənəffüsümüz üçün və bütün bədənimizin metabolizması üçün əsas havanın giriş yeri və orada ola biləcək hər hansı bir problemin insanların gələcək həyatına mənfi təsirini nəzərə alaraq bugün çox fərqli ölkələrdən, dünyada bu işin demək olar ki, otorları sayıla biləcək Avropa ölkələri, Almaniyanın, Fransanın, Şərqi Avropa ölkələrinin, qardaş Türkiyənin, uzaq şərqdən olan ölkələrin nümayəndələrinin belə bir hadisəni məhz Bakıda müzakirə eləmələri əlbəttə ki, bizə çox böyük imkanlar yaradır. Bu imkanlar içərisində ən başda Azərbaycan həkimi, Azərbaycan səhiyyəsi dünyada olan bu yeniliklər haqqında daha ətraflı məlumat alır və burada çox ətraflı bir şəkildə geniş diskussiyalar apararaq gələcək xəstələrimizin həyatlarına daha müsbət, daha keyfiyyətli tibbi xidmət göstərmək üçün imkanlar yaradılır. Mən bir daha fürsətdən istifadə edərək hər bir qonağı Azərbaycana xoş gəldim demək istəyirəm və eləcə də bu gözəl tədbirin Azərbaycanda keçirilməsinə böyük əmək sərf eləyən və bugün belə bir mötəbər bir tədbirin Bakıda olmasının səbəbkarı olan Təşkilat Komitəsinə ən başda da həqiqətən çox dəyərli dostumuz və Azərbaycanın dəyərli həkimi Dr. Cavid Cabbarzadəyə öz təşəkkürümü bildirmək istəyirəm. İnşallah davamı gəlir və hər bir Azərbaycanlı İstənilən probleminin bizim ölkəmizdə həll eləməsi üçün, inanaraq hər zaman canını Azərbaycan həkiminə təslim eləməsi üçün əlbəttə ki, üzərimizə böyük məsuliyyət düşür. Yəqin ki, bu şəkildə dəyərli həkimlərimiz və Azərbaycan səhiyyəçiləri ilə bu işdə gələcək uğurlar daha da artacaq getdikcə. Çox sağ olun. And learning from the other speakers here, and this is a great meeting where I think people should come more, and I hope next year there will be more and more every time. So I would like to thank the David Cabbarzadə and also, of course, Baku for the welcome here. This is fantastic. Thank you very much. Bu kongrenin təşkil olmağı, konfransın çox zəhmətli bir şeydi. Çox adamlar, yaxşı, bilən adamları dəvət eləyibdi, çağırıbdı. Ona görə böyük zəhmət çəkibdi və mən təşəkkür edirəm şəxsən. Александр Кузанов, пластический хирург из Грузии.
Очень приятно находиться на этом конгрессе Baku Rhinoplasty Days. Он очень хорошо организован. Большое спасибо организаторам Cavit Kabarzade за такую организацию. Ben isim Fazıl Apaydın. Ege Üniversitesi Hastanesi Kulak Boğaz Kliniği'nde profesör olarak çalışıyorum. Özelde çalışıyorum. Burada da burunla ilgili çok güzel bir toplantı yapıyor Doktor Cavit Kabarzade. Kendisini çok seviyoruz. Ben Kerkük'ten, Erbil'den katılarak geldim. Çok güzel bir konferans olmuş gerçekten. İlk defadır geliyorum ben Azerbaycan'a. Gerçekten çok güzel bir ülke. Ben ismim Sultan Tukeşov. Ben kendim plastik cerrahiyim. Kırgızistan'dan geldim. Çok iyi şeyler öğrendik yani. Biz de şimdi burada gördüğümüz yeni işleri biz kendi ülkemizde kullanmaya çalışacağız.